O məşhur mahnı varı Çırpınırdı Qaradəniz. Sizə həmin mahnının tarixçəsindən danışacağam. Mahnı Azərbaycanda 70 il qadağan olunub. 70 il ərəfəsində ermənilər mahnını oğramaq istəyiblər. Deməli, mahnı belə yaranıb. 1914-cü ildə Əhməd Cavad Türkiyəyə, Osmanlı ordusuna yardıma gəlib və Osmanlı ordusunun şücayətindən təəccüblənib. Daha dəqiq desək, Osmanlı ordusunun Qaradənizdə göstərdiyi şücayəti onu heyrətləndirib və şiiri yazıb. Üstündən 4 il sonra görkəmli bəstəkar Üzeyir Hacıbəy bu şeirə mahnı bəstələyib. Mahnını da Gəncədə Azərbaycana yardıma gəlmiş Qafqaz İslam ordusuna həsr edib. Burada incədən də incə bir məqam var. Əhməd Cavad, Üzeyir Hacıbəyov. Hər ikisi Azərbaycan dövlət himninin müəllifidir. AXC-nin süqutundan sonra mahnı Azərbaycana 70 il qadağan olunub və həmin ərəfədə ermənilər mahnını oğramaq istəyiblər. Əhməd Cavadın 100 illiyinə mahnı yenidən aranjman olunaraq səslənib. İndi mahnı təkcə Türkiyəni və Azərbaycanı deyil də, bütün Türk dünyasının, Turan ellərin himninə çevrilib. Gəlin həmin mahnını birlikdə dinləyək. Çırpınırdım qara dəniz, baxıb türküm bayrağına. Ah, ölmədən bir görsəydim, düşə bilmədim.